İndi vəziyyətə baxdıqda yerində. Siz bir ehtimalı məqsəddən danışarkən Rusiya faktorunu qeyd elədiniz təbii ki, bu proseslərin arxasında dayanan bir məqam kimi. Yəni bununla bağlı həm də belə bir ehtimal da var ki, çalışırlar Azərbaycanı təxribata cəhd etsinlər. Azərbaycan cavab əməliyyatı təbii ki, onsuz da cavab vermiş olur. Amma bu cavab nəticəsində Azərbaycan bəzi strateji nöqtələrdə nəzarəti götürülməsinə sanki bir növ cəhd etməyə çalışırlar. Yəni, bu cavab əməliyyatı nəticəsində sonra da Azərbaycanı günahkar kimi çıxartması ilə bağlı. Burada Azərbaycan tərəfini tutacağı mövqe nə ola bilər? Necə ki, düz deyirsiniz, 13-14 sentyabrdan sonraki bizi bu saatlarda ittiham edirlər ki, neçə kvadrat kilometrimizi tutmuşsunuz, Cermuxun ərazisində girmişsiniz. Hər şəndə biz heç bir yaşayış məntəqəsini tutmamışıq onlar kimi. Yəni ki, bu məsələlərdə Azərbaycan da artıq birisi necədir? Lazımı mövqələrdə dayanıbdır. Artıq Azərbaycanın imkan verir ki, bugünkü nəzarət etdiyi mövqələrdən istənilən təhlükənin qarşısını alsın. Yəni, hər hansı bir şəkildə Azərbaycanın yenidən hansısa bir ərazidə irəli getməsi, hansısa bir yüksəkliyi tutmasının heç bir ehtiyac yoxdur. Çünki artıq bu məsələlər həll olunubdur. Müdafiə Nazirliyində verdiyi bəyanatlarda məlum olur, bizim də məlumatımız var yerlərdən bilirik ki, artıq bizim əlavə olaraq hansısa bir belə ki, düzdür, bizim tam ixtiyarımız var hüquqi cəhətdən ki, əgər biz öz ölkəmizə təhlükəni hətta başqa ölkənin ərazisində hiss ediriksə, biz ora hərbi müdaxilə eləməyə ixtiyarımız var. Necə ki, həm 2-ci Qarabağ müharibəsində, yazdım, yenə basar keçərdə bizə tuşlanan raketləri qabaqçadan məhv elədik. Eyni zamanda burada da, 13-14 sentyabrda da. Mən inanıram ki, indi biz, belə deyək ki, daha təmkinlə hərəkət edəcəyik. Amma bu Peskovun dediyi təmkin məsələsi deyil. Çünki Peskovun dediyi təmkin məsələsində sanki qıraqdan elə bil ki, daha qızışdırıcı faktor sallanır burada, görsənir. Peskov deyir ki, 10 noyabr bəyanatına qayıtmaq lazımdır. Biz doğrudan da elə 10 noyabr bəyanatına qayıtmalıyıq. Çünki 10 noyabr bəyanatı birbaşa Qarabağla bağlıdır. Azərbaycan Ermənistanla münasibətləri ilə bağlı deyil, sərhədlə bağlı deyil. Biz 10 noyabr bəyanatına qayıdıb. Erməni təhlükəsi, erməni silahlı qüvvələrinin çıxarılması məsələsini vaxt qoyub, məsələni gündəmə gətirib, müzakirə çıxartmağımız bizim üçün çox vacib məsələdir. Bilirsiniz necədir? Həm erməni silahlı qüvvələri qalır və deyirlər ki, biz burada artsaq müdafiə ordusudur, təhlükəsizliyimizi təmin edir. Həm də deyirlər ki, Rusiya sülh məramları bizim təhlükəsizliyimizi təmin edir. Siz varsınızsa Rusiya nə gəzir? Rusiya varsa siz nə gəzirsiniz burada? Bax, biz məsələni bu şəkildə qoyub deməliyik ki, siz Rusiyanın öhdəliyidir onları çıxartmaq. Siz məsələni çıxartmalısınız. Təhlükəsizlik məsələləri sizin üzərinizdədir, onların üzərində deyil. Biz vaxt qoyub, şərt qoyub, dəhliz açırıq həmən nəzarət buraxılış məntəqəmizdən. Deyirik ki, gəlin, burada 10 gün ərzində çıxın gedin. Yoxsa biz güc tətbiq etmək, hərbi güc tətbiq etmək bizim hüququmuzdur.